Salam, hər vaxtınız xeyir olsun, əziz Kanal 3 izləyiciləri. Kanal 3 efirində Açıq Söz proqramının canlı bağlantısı ilə efirdik. Bugün canlı bağlantımızda politoloq Xaqani Cəfərli ilə məntəqə olaylarını dəyərləndirəcəyik. Xaqani bəy, salamlayırıq. Xaqani bəy, hər vaxtınız xeyir olsun. Xoş gördük, mən də sizi və Kanal 3 televiziyasının izləyicilərini salamlayıram. Təşəkkürlər Xaqani bəy. Elə birbaşa, çünki mən də səfərdə olduğuma görə biraz yığcam olacaq verilişlərimiz. Və çalışırıq ki, çox izləyicilərimizi də yormayaq bu günlər. Xaqani bəy, son günlər sizin maraqlı bir açıqlamanız var idi. Moldovadakı, Gürcistandakı məğlubiyyətdən sonra Rusiyanın elə bir ki, uğursuzluqları davam edir. Mən istərdim ki, öncə bu Rusiyanın məntəqədəki uğursuzluqlarına bir politoloq nəzəri siz tərəfdən təqdim olunsun izləyicilərimizə. Sonra Azərbaycan və Rusiya tandemində olayları dəyərləndirək. Buyurun, efir sizində izləyicilərimizdən çox xahiş edirəm ki, proqramımızı bəyənsinlər, paylaşsınlar ki, bu həm də azad, müstəqil media dəstəyinizdə izləyicilər. Hörmətli Rüfət bəy, bildiyiniz kimi Rusiya özünün həyatı əhəmiyyətli bölgə adlandırır, postsovet məkanındakı təhsil imkanlarını əlindən vermək istəmir və hər vəzlə bu bölgədəki təhsil imkanlarını əlində saxlamaq çalışır. Ancaq zamanla tarixin gedişatı ilə və xüsusilə də yeni texnologiyaların doğurduğu təsirlərlə postsovet məkanında ciddi hadisələr baş verir. İlk öncə onu qeyd edim ki, Moldova bunun ən bariz nümunəsidir. Sovet İttifaqı dağıldıqdan sonra Moldovada kommunistlər və onun ardından da sosialistlər, yəni hər iki qüvvə Moskvaya bağlı, Rusiya yönümlü qüvvədir, Moldovanın siyasətində əsas söz sahibi olaraq qalırdılar. Bilirsiniz ki, hətta orada kommunistlərin təmsilçisi, sosialistlərin təmsilçisi seçki yolu ilə hakimiyyətə də gəlib, prezident olublar. Əvvəlcə Vladimir Voronin, onun ardında İqor Dadon seçki yolu ilə prezident seçiliblər. Yəni, Moldovada Rusiyanın təsirləri o qədər güclü idi ki, hətta demokratik seçkidə belə Rusiyanı təmsil edən siyasi qüvvənin lideri xalqın dəstəyinin olaraq hakimiyyətə gələ bilərdi. İndi ilk dəfə olaraq Moldovada çox qəribə bir vəziyyət yaranır. Qərb yönümlü Avropa ilə inteqrasiya tərəfdarı olan Maya Sandu ilk öncə prezident seçkilərində qalib gəlirdi, ardınca isə onun lideri olduğu partiya böyük üstünlüklə parlament seçkilərində qələbə qazandı. Bu artıq Moldova nümunəsi postsovet məkanda Rusiyanın təsirlərinin itirməsini üzə çıxaran çox bariz nümunədir. Ona görə mən bunu qeyd etmək istəyirəm ki, izləyicilərimiz üçün də çox aydın olsun. İkinci Qarabağ savaşından sonra Azərbaycanın öz ərazilər bütövlüyünü bərpa etməsi, Ermənistana ağır məğlubiyyətə uğratmasından sonra belə bir qənaət yaranmışdı ki, Ermənistanda hakimiyyət dəyişikliyi baş verəcək və orada Rusiyanın dəstəklədiyi qüvvələr yenidən hakimiyyətə gələcək. Ancaq 10 noyabr bəyanatından sonra mən bir neçə efirdə, o cümlədən sizin də efirinizdə qeyd etmişdim ki, Ermənistan cəmiyyətində dəyişiklik üçün Rusiyanın kifayət qədər gücü yoxdur. Məsəl üçün, o 10 noyabr bəyanatının imzalanmasından sonra Ermənistanda keçirilən aksiyalarda, Paşinyan əleyhinə keçirilən aksiyaları nəzərdə tuturam, 20-30 mindən artıq insan iştirak etmirdi. Bu isə, belə deyək ki, dəyişiklik üçün yetərli güc deyil. Əgər nəzərə alsaq ki, Paşinyan hakimiyyətə 200-250 min insanın dəstəyilə gəlmişdi. Ona qarşı 20-30 min adamın şeyə çıxması Ermənistanın hakimiyyət dəyişikliyinə imkan vermirdi və ona görə də həm Ermənistanda, həm Moldovada Rusiya öz təklərinə nail ola bilmədi. Bu isə bütün bunlar nə erməni xalqının belə deyək ki, şuurlu cəmiyyət olması nəticəsi deyil. Nə də ki, Moldovada qeyri-adi bir hadisənin baş verilməsi nəticəsidir. Bu ilk öncə postsovet məkanında Rusiyanın təsirlərini itirməsi nəticəsidir və öz təsirlərini itirən Rusiya tədricən özünün sərhədlərinə doğru çəkilir. Bilirsiniz, böyük dövlətlərin öz təsir imkanlarını saxlamaq üçün üç ciddi faktor olmalıdır. Bunlardan biri iqtisadi cəlbedicilik olmalıdır, ikincisi ideoloji cəlbedicilik olması, üçüncüsü də hərbi gücdür. Düzdür, Rusiyanın böyük hərbi gücü var. Amma Rusiyanın ideoloji mənəvi cəhətdən
cəlb edici ölkə deyil. Nə də ki, iqtisadi cəhətdən cəlb edici ölkə deyil ki, hər hansı bir ölkə ona istinad edib özünün iqtisadi həyatını inkişaf etdirəcəyini düşünə bilsin. Ağlı kəsən hər bir şəxs bilir ki, iqtisadiyyatın inkişafı üçün qərbin sərmayəsinə və texnologiyasına ehtiyacı var. Bu istəyir Orta Asiyada da belədir, Cənubi Qafqazda da belədir, belə deyək ki, Rusiyanın qərb sərhədlərində, Ukraynada, Moldavada, Belarusda da eyni vəziyyətdə. Hər kəs anlayır ki, əgər cəmiyyətdə dəyişiklik istəyirsənsə, ölkənin iqtisadi inkişafını istəyirsənsə, bu qərb yaxınlaşmadan keçir. Rusiya bunları əvəz edəcək heç nə təklif edə bilmir. Ona görə də Rusiya bütün post-sovet məkanında təsir imkanlarını itirir və getdikcə özünün təbii o dövlət sərhədlərinə doğru çəkilir. Baqani bəy, açığı zaman-zaman Rusiyanın zəifləməsi ilə bağlı istər dünya mətbuatında, istər Azərbaycan mətbuatında da fikirlərə rast gəlirik. Amma insanlarda bir ümid yaranır. Yəni, söhbət ondan gedir ki, avtoritar rejimlərdən qurtulmaq üçün şansı bir, sanki bir fürsət formalaşmaqdadır. Amma bu fürsətlər hər dəfə sanki boşa çıxır. Necə düşünürsünüz? Rusiyanın mövcud durumu o ümidlərin doğrulmasına doğru gedən yoldur mu, yoxsa elə yenə də yerində saymaqdır? Yəni, insanlarda o ümitsizliyə qapılacaq yenə. Rüfət bəy, Rusiya böyük hərbi güc olaraq qalır və uzun müddətdə böyük hərbi güc olaraq qalacaq. Bunu inkar etmək mümkün deyil. Ən aşağısından Rusiya dünyada ən böyük nüvə arsenalının malik dövlətdir və bu nüvə silahının təhlükəsi də hər kəs üçün aydındır. Buna görə də Rusiyanın hərbi gücü müzakirə mövzusu deyil. Ancaq yenə də qeyd etmək istəyirəm ki, xalqların dünyaya baxışı, həyata baxışı dəyişir və Rusiya onu özünə tərəf çəkə bilmir. Məsələn, Rusiyanın ən yaxın müttəfiq dövlətlərindən biri Belarusdur. Faktik olaraq Belarusdan Rusiya, belə deyək ki, eyni xalq kimi hesab ola bilər. Belarusda əhalinin səfər mənimsə 76% Rusça danışır. Yəni, orada yerli dildə danışan insanlar belə azdırlar. Amma həmin Rus dilində danışan Belarus sakinləri, Belarus vətəndaşları belə gələcəklərini Rus ilə birlikdə görürlər. Gələcəklərini qərblə yaxınlaşma da görürlər. Məsəl üçün, orada çox yüksək inkişaf etmiş informasiya texnologiyalar sahələri mövcud idi. Belə demək olar ki, belə məlumatlar var ki, orada 100 minə yaxın insan çalışırdı. Həmin sahədə çalışan insanların çox yüksək əmək haqqıları mövcud idi. Belə məlumatlara görə təxminən orada informasiya texnologiyası sahələrində çalışan orta səviyyəli bir mühəndisin, proqramçının əmək haqqısının iş saatının belə deyək ki 50 avrodan başlayır. Təxminən orada 3000-5000 avro çox böyük belə deyək ki, iş sayılmırdı. Normal bir hala çevrilmişdi. Yəni, qərbin texnologiyası, qərbin sərmayəsi orada insanların bir qisminin çox yüksək əmək haqqı almasına gətirib çıxarmışdı. Və o, digər insanları da həmin istiqamətə çəkirdi. Belə deyək ki, Rusiya bağlı sahələrdə çalışanlar əgər 200-300 avro əmək haqqı alırdılarsa, qərb texnologiyasına, qərb sərmayəsinə bağlı sahələrdə çalışanlar 3000-5000 və daha çox, hətta 10-15000-20000 əmək haqqı alanlar mövcud edib. Bu isə cəmiyyətdə tədricən insanları seçim etməyə vadar edirdi, seçim etməyə yönəldirdi. Rusiya bu sahədə, yenə deyirəm, qərbinə rəqabət aparmaq imkanlarında deyil. Onun gücü çatır ki, Lukashenkoya hərbi dəstək versin və onu hərbi güclünə Belarusda hakimiyyətdə saxlaya bilsin. Bundan artığına gücü çata bilmir. Belarus cəmiyyətinin ilk cürlə rəqabətini öz tərəfinə çəkib, Belarus xalqın qərblə yaxınlaşmada imtinaya vadar edə bilmir. Digər tərəfdən, belə deyək ki, Rusiyada elə bir nüfuzlu Belarus və yaxud da ki, Moldova alanı yoxdur ki, onu həmin bölgəyə göndərməklə, həmin bölgədə özünün xeyrinə müəyyən bir proses başlatsın. Məsəl üçün, son zamanlar Gürcüstanda Levan Vasadzənin iştirakindən bir proses başlatmağa çalışırlar. Bilirsiniz ki, Rusiyada çox böyük maliyyə imkanlarına malik olan Rusiyanın xüsusi təhlükə, xüsusi xidmət orqanlarına
bağlı olan şirkətlərdə sərm paketinə malik olan Levan Vaşadze qayıdıb Gürcüstana və Gürcüstanda yeni bir hərəkət başlatmağa çalışır. Bu da bu hərəkətin də mahiyyətindən nə durur? Belə deyək ki, pravoslav ənənəsinə, pravoslav mədəniyyətinə, düşüncəsinə müdafiəsi adı altında Gürcüstanı qərbdən qoparmağa, qərb və yaxınlaşmadan qoparmağa çalışırlar. Bilirsiniz ki, son zamanlar orada o LGBT ilə LGBT tərəfdarlarla toqquşmada məhz pravoslav ənənəsinin, mədəniyyətinin tərəfdarları ilə o LGBT tərəfdarları arasında baş verib. Onun da arxasında güclü politolog planı fikirlərinə görə Levan Vaşadze dayanır ki, məqsəd də Gürcüstanı Avropa ilə yaxınlaşmadan dayandırmaq, onun qarşısına almaqdır. Bilirsiniz ki, Gürcüstanın paytaxtı Tbilisinin meri Kaka Bakıda idi, Bakıya rəsmi səfərə gəlmişdi, Kaka Kavadze. O həm də Gürcüstandakı hakim partiyanın, Gürcü arzusunun lideridir, sədridir. O Bakıda idi, görüşlər keçirirdi və bu günləri Bakıda keçiriləyə Neftçi Tbilisi oyununa da baxmalı idi. Ancaq onun təcili olaraq Gürcüstana çağırıblar. Bu da Gürcüstandakı vəziyyətin gərgin olduğundan xəbər verir. Bilirsiniz, ötən aprel ayında Avropa Birliyinin iştirakı ilə Gürcüstanda iqtidar müxalifət arasında bir anlaşma əldə olunmuşdu və o anlaşmadan sonra Gürcü müxalifəti parlamentə qayıtmaq qərarı vermişdi. Uzun müddət idi ki, onlar parlamentin işini boykot edirdilər. Həmin anlaşmaya görə ölkədə həm seçki sistemi, həm də məhkəmə sistemində islahatlar həyata keçirilməlidir. Ancaq Gürcüstanda ötən günlərdə baş verən toqquşmalar və digər tərəfdən hakimiyyətin, belə deyək ki, həmin anlaşmadan geri çəkilərək o məhkəmə islahatlarına imtina etməsi müxalifəti yenidən boykot qərarına əl atır. Digər tərəfdən Avropa Birliyi də bu dəfə Gürcü müxalifətinin mövqelərini dəstəkləyir. Əgər bundan əvvəl iqtidarın tərəfindən çıxış edirdisə və müxalifəti boykotu dayandırıb parlamentin işində iştirak etməyə sövq edirdisə, indi aydın görsənir ki, Gürcü hakimiyyətinin öz anlaşmadan geri çəkilməsi ilə mövqelərinin zəiflətməsinə görə Avropa Birliyi, Amerikanın da artıq rəsmi Tbilisə təzyiqləri başlayır. Mənim qənaətimcə Gürcüstanda yeni erkən seçkilər və yaxud da ki seçkilərsiz hakimiyyət dəyişikliyi çox realdır. Çünki Gürcüstan cəmiyyətində çox ciddi bir ziddiyyət var. Bu da belə deyək ki, hazırda hakimiyyətdə olan Gürcü arzusunun qərbə inteqrasiyanı tormuzlamasından doğur. Gürcüstan qərblə inteqrasiyada uzun bir yol keçmiş bir ölkədir və belə qənaət var idi ki, çox yaxın müddətdə Avropa Birliyi, NATO-da ən azından belə deyək ki, müşahidəçi və yaxud da hər hansı bir qismdə təmsil olunma imkanları qazanacaq. Ancaq Gürcü arzusunun hakimiyyətlə gəlməsi ilə bu prosesdə böyük bir gecikmə, ləngimə mövcuddur və təbii ki, bu da Gürcü cəmiyyətini narahat edir. Mənim qənaətimcə həm Moldova, həm Ermənistanda Rusiya yönümlü qüvvələrin məğlubiyyəti Gürcüstana da öz ciddi təsirini göstərir və bundan sonra Gürcüstanda qərb yönümlü qüvvələrin daha da fəal çıxışlarına şahid olacaq. Nə düşünürsünüz? Gürcüstan yenidən 2003-cü illərə qayıtmaq şansı var mı? Nə qədər realdır bu? Mənim qənaətimcə Gürcüstanda ilk hakimiyyət dəyişikliyindən sonra Gürcüstan qətiyyətli bir mənalı şəkildə Saqaşvili dönəmindəki siyasətinə qayıdacaq. Düzdür, həmin siyasətdə müəyyən dəyişikliklər olacaq, ancaq Avropa Birliyinə və NATO-ya inteqrasiyada heç bir dəyişiklik olmayacaq. Əksinə, həmin istiqamətdə sürətləndirmə müşahidə edəcək. Və belə məlumatlar var ki, Qərbdə, xüsusilə Birləşmiş Ştatlar, Gürcüstan, Ukrayna və Moldovanı üçün yeni bir format fikirləşir. Bu format bu üç ölkənin həm Avropa Birliyi, həm də NATO ilə əməkdaşlığının dərinləşdirilməsindən ibarətdir. Hələlik bu təşəbbüsün tam konturları aydın deyil, ancaq
Hətta belə deyək ki, Avropa bu məlumatlardan əvvəl də Maya Sandu Moldova'da prezident seçiləndən sonra üçlü görüşlər olmuşdu. Gürcüstan, Ukrayna və Moldova rəhbərlərinin üçlü görüşləri olmuşdu. Həmin görüşlərdə birlikdə Avropa Birliyinə və NATO-ya inteqrasiya edilməsi müzakirə olmuşdu. Mən qənaətimcə bu yadızlarda şərq tərəfdaşlığı ölkələri bağlı yönəlik proqram vardı. Orada 6 ölkə nəzərdə tutulurdu. Orada Azərbaycan, Ermənistan, Gürcüstan, Ukrayna, Moldova və Belarus vardı. Amma hal-hazırda həmin şərq tərəfdaşlığı proqramını tam həyata keçirmək olmur. Belarusda sərt bir diktatura mövcuddur. Belə deyək ki, Azərbaycan və Ermənistan 2-ci Qarabağ müharibəsindən sonra Rusiyadan daha çox asılı düşüblər. Əgər 2-ci Qarabağ müharibəsindən əvvəl Azərbaycanın Rusiyadan asılılığı yox idisa, 2-ci Qarabağ müharibəsindən sonra belə bir asılılıq yaranır. Ən azından bizim ərazimizdə Rusiyanın sülh məramlı adı altında 2000-dən artıq hərbi qüvvəsi mövcuddur. Belə bir şəraitdə Azərbaycanın və Ermənistanın NATO-ya və Avropa Birliyinin inteqrasiyasını müzakirəyə çıxarmaq qərb üçün artıq mümkün görünmür. Ona görə də belə görsənir ki, Cənub Qafqazda Gürcüstanı, Avropa istiqamətində, Şərq Avropa istiqamətində isə Ukrayna və Moldovanı yeni bir formatda həm Avropa Birliyinə, həm də NATO-ya inteqrasiya etdirməyə çalışacaqlar. Qaqani bəy, çox təşəkkür edirəm. Elə səhv edirəmsə, dünən siz bu haqda yazmışdınız ki, bunun olduğu kimi oxuyayım sizin fikrinizi. Çünki bilavasitə bizim ölkəmizlə bağlıdır yenə də məsələnin. Ermənistanın ardınca Moldovada da məğlub olan Rusiya Gürcüstandakı zəif mövqeyini də itirmək üzrədir. Bu haqda məlumat verdi. Əslində Ermənistanda Rusiyanın məğlub olması ilə bağlı mübahisəli fikirlər var. Məsələn, bir politoloq, Rusiyada yaşayan politoloq Anar Həsənov yazmışdı ki, bu absurddur. Əgər Ermənistanda Rusiya məğlub olmuşdursa, Rusiya seçki öncəsi Paşinyanı Moskvada niyə qəbul edirdi? Yəni, hər halda mübahisəyə açıqdır bu məsələ. Bizim üçün önəmli olan Azərbaycanın yeridir, Azərbaycanın mövqeyidir, Azərbaycanın taleyidir əslində. Bu dalğanın Azərbaycanı da tutmaq imkanı var mı? Azərbaycan növbədədir mi sizcə? Necə düşünürsünüz? Rüfət bəy, mən Azərbaycan cəmiyyətini az çox bilirəm, mütəmadi olaraq da izləyirəm, çalışıram ki, xüsusi metodlarla Azərbaycan cəmiyyətində baş verən prosesləri izləmək imkanı əldə edeyim, hara getdiyim, cəmiyyətin istiqamətini mənə etməyə çalışım. Azərbaycan cəmiyyətində bir durğunluq mövcuddur. Bu, 2-ci Qarabağ müharibəsi Azərbaycana sanki istiqamətini dəyişir. Azərbaycanda əvvəllər əgər qərb yönümlü bir qat mövcud idisə, 2-ci Qarabağ müharibəsindən sonra bu istiqamət Türkiyəyə yönəlir. Məsəl üçün, bilirsiniz, Azərbaycanda Türkiyə ilə konfederasiya, Azərbaycanda Türkiyə hərbi bazalarının yerləşdirilməsi kimi məsələlər çox geniş bir müzakirə olunur. Bu, Azərbaycanın cəmiyyətinin istiqamətin dəyişdiyini göstərir. Digər tərəfdən, məsəl üçün, bunun sosial şəbəkələrdə izləmək olur ki, Türkiyə ilə bağlı ən hansısa bir çağırışlar, çıxışlar, paylaşımlar daha çox belə deyək ki, bəyənmə qazanır, daha çox izlənmə qazanır. Nəinki Türkiyə əleyhinə hər hansısa bir tənqidi fikirlər. Təbii ki, Türkiyə cəmiyyətində çox ciddi tənqid olunan məqamlar var. Türkiyə hakimiyyətinin siyasətində tənqid olunan məqamlar var. Amma Azərbaycan cəmiyyətinin bunu qəbul etməyə hazır olmaması məhz Azərbaycan cəmiyyətinin yönünü dəyişdiyini göstərir. Əgər zamanla keçmişdə biz Rusiyaya yönəlmişdik, sonradan qəlbə inteqrasiya ilə bağlı fikirlər Azərbaycanda aparıcı xətt idisə, indi belə deyək ki, Türkiyə ilə yaxınlaşma aparıcı xəttdir. Belə bir mövqədə Azərbaycanda belə deyək ki, ciddi siyasi dəyişikliklər real görsəmir. Çünki Türkiyə özü belə deyək ki, demokratik cəmiyyət deyil. Tam demokratiyanın oturuşduğu cəmiyyət deyil. Bizim üçün doğru bir nümunə ola biləcək cəmiyyət deyil. Amma buna baxmayaraq, Azərbaycana çox ciddi təsirləri var və bu təsirlər də Azərbaycanı demokratik istiqamətində
demokratik devlet kuruculuğu istikametində, demokratik dünyaya integrasiya istikametində adımlardan çəkindirir. Bu təsir ediləcək halda amaliyalıq bundan ibarətdir. Təşəkkür edirəm. Şübhəsiz ki, bizim üçün bu məqam olduqca maraqlıdır. Çünki Rusiyanın avantürası davam edir, məntəqədə avantürası davam edir, dünyada avantürası davam edir. Bizi də zaman zaman demokratik dünya, demokratik qərb mi deyək, sivil dünya mı deyək, Rusiyanın yandaşı olmaqda suçlayır. Necə düşünürsünüz? Rusiya Azərbaycandan, indiki Azərbaycan yönetimindən, ya hakimiyyətindən imtina edəcək mi? Əgər özü, o belə bir misal var, deyir, şeyin su boğazına çıxanda öz övladını ayağının üstünə qoyur. Elə bir məqam yetişə bilərmi məntəqədə? Biraz açıq danışaq. Yəni bunu mən çox istəyərdim ki, izləyicilərin də bununla bağlı fikirləri təqdim olunsun sizə. Doğrusu Azərbaycan cəmiyyətində yenə də qeyd etmək istəyirəm, bir gözü qıpıqlıq mövcuddur. Sanki cəmiyyət azad olmuş torpaqların yenidən itirilməsindən qorxur və bunun yeganə qarantı olaraq Türkiyəni görür. Və buna görə də o Azərbaycanda Türkiyə hərbi bazalarının yerləşdirilməsi, Türkiyə ilə konfederasiya çağırışları da ona görə dəbdədir. Azərbaycan cəmiyyəti 28 il işğal dövründə çox gözü qıpıq olubdur. Sanki əlindəkini itirəcəkdən qorxacaq uşaq vəziyyətinə dönüb Azərbaycan cəmiyyəti. Mən bunu qaqda əleyhinəyəm ki, Azərbaycan cəmiyyəti bu cəmiyyət deyil. Azərbaycan cəmiyyətinin böyük potensialı var. Digər tərəfdən, Azərbaycan cəmiyyəti bilməlidir ki, Ermənistanın Azərbaycana qarşı çıxış etmə imkanları yoxdur. Heç zamanda olmayacaq. Hətta Prezident İlham Əliyev də bəyan edib ki, biz müharibəyə hər an hazırıq. Əgər Ermənistan sülh sazişi imzalamaqdan imtina edirsə, hər hansısa bir təqibatlara niyyətlənirsə, biz müharibəyə hər an hazırıq. Prezident haqlı olaraq çox doğru deyir. Azərbaycanla Ermənistanın resursları müqayisə olmaz dərəcədə Azərbaycana xeyrinədir. Azərbaycan üçün təhlükəli. Regionda baş verə biləcək geosiyasi fəlakət ola bilər ki, məsələn, Rusiya Ermənistanla birlikdə və yaxud da İran dəstəyinə birlikdə Azərbaycana qarşı hərbi əməliyyatlar keçirirlər. Bu, Azərbaycan üçün təhlükə ola bilər. Ermənistanın tövbəsi Azərbaycan üçün təhlükə deyil. Amma Azərbaycan cəmiyyəti gözü qıfıq olduğu üçün Rusiya həmin Ermənistandan Azərbaycana qarşı təhdid vasitəsi olaraq istifadə edir. Məsəl üçün, orada ateşkəs pozulur, Azərbaycan cəmiyyəti dəyər bir-birinə. Mən baxıram, məsəl üçün, sosial şəbəkələrə, YouTube kanallara, əsas müzakirə mövzusu olur. Mən bir qədər bundan məyus oluram. Əzizim, Ermənistan Azərbaycana qarşı heç baxın, yaxın 100 ildə, 200 ildə hərbi təhdid olmayacaq. Biz Ermənistan cəmiyyətinin nəyindən çəkinirik, Ermənistan ordusunun nəyindən çəkinirik. Amma Rusiya bizim zəifliyimizi bildiyi üçün, yəni Rusiya Azərbaycan cəmiyyətinin də hər bir incəliyi bilir. O incəlikləri bildiyi üçün Ermənistandan Azərbaycana qarşı çox ustalığına təhdid vasitəsi olaraq istifadə edir. Məsəl üçün, o Gədəbəydə, Şuşa istiqamətində, Ağdam istiqamətində müəyyən ateşkəsin belə deyək ki, pozulmasına imkan verir və bundan Azərbaycan cəmiyyətin qorxu içərisində saxlayır. Halbuki Azərbaycan cəmiyyəti Prezident İlham Əliyevin dediyi kimi deməli ki, müharibə istəyirsinizsə biz hazırıq. Yenidən də müharibə edə bilərik. Amma Azərbaycan cəmiyyəti qorxur. Dərhal müzakirələr başlayır ki, torpaqlarımızı itirə bilərik, ermənilər Şuşanı geri ala bilər, nələr ola bilər. Bunlar heç vaxt mümkün olmayacaq. Ermənistan Azərbaycana qarşı heç vaxt hərbi təhdid olmayacaq. Amma təəssüf ki, cəmiyyətdə hələ də o gözü qıpıq mövcuddur və Rusiyada, Türkiyədə ondan uğurla istifadə edə bilər. Mən Türkiyənin, yenə deyirəm, İkinci Qarabağ savaşında Azərbaycana verdiyi dəstəyə görə təşəkkür edirəm. Azərbaycan cəmiyyətə böyük minnətdarlıq edirəm. Amma Türkiyə Azərbaycan üçün nümunə deyil. İnkişaf istiqaməti deyil, yaxınlaşma istiqaməti deyil. Çünki Türkiyənin özü belə qərbin sərmayəsinə və texnologiyasına möhtac ölkədir. Qərbin sərmayəsi və texnologiyası olmadan Türkiyənin özü belə inkişaf edə bilməz. Ona görə də bir yolu belə deyək ki, dolayısıyla getməkdənsə, düzünə getmək daha doğrudur. Əgər biz Avropa bazarlarına, NATO-ya, Türkiyə vasitəsilə getməkdənsə, birbaşa
Gürcistan'la Moldova ile birlikte etmemiz daha doğru olur. Ama təəssüf ki, nə Azərbaycan hakimiyyəti, nə də Azərbaycan cəmiyyəti buna hazır deyil. Və siz yaxşı bilirsiniz ki, Azərbaycan cəmiyyətində bu fikrin tərəfdarları hazırdır, çox hazırdır. Ya, hər halda bugünkü verilişimizin mövzusu olmadığına görə müzakirəyə keçmək istəmirəm. Çünki verilişin mövzusu Rusiyanın məntəqədəki mövqələrinin zəifləməsidir. Amma çox maraqlıdır. Azərbaycanda qəribə bir tendensiya da yaranıb. Kollektiv təhlükəsizlik müqaviləsinə qoşulmaqla bağlı çağırışların şahid olmalıyıq, olmaqdayıq. Nələr baş verir? Son 5 dəqiqədə mən istəyərdim bu haqda fikrinizi eşidək. O məsələdə Azərbaycan cəmiyyətinin o gözü qıpıq olmasının nəticəsidir. Mən bircə məsələn qeyd etmək istəyirəm ki, Rusiyanın bütün təkliflərinə və təkliflərinə baxmayaraq, Özbəkistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına qoşulmaq istəmir. Hətta Tacikistan oradakı iştirakının da məcburi şəkildə həyata keçirir. Bilirsiniz ki, Əfqanistandan Tacikistana böyük təhdidlər var. Əgər bu təhdidlər olmasa, hətta Tacikistan da o birlikdə təmsil olmaq istəmir. Orta Asiya Respublikaları o birlikdən çıxmağın yollarını axtarırlar. Amma belə də ki, ciddi bir Əfqanistandan gələn təhdid qarşısında Özbəkistan geri addım atıb kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üz olmaq istəmir. Amma Azərbaycan cəmiyyəti o qədər gözü qıfıqdır ki, Azərbaycanda bu saatları insanların çox tərəfdarı olar ki, biz gedək kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında təmsil olmaq ki, torpaqlarımızı itirməyək. Yəni, bu təşəbbüsün Azərbaycan cəmiyyətində ciddi etirazla qarşılaşmamasının yeganə səbəbi mən onda görürəm ki, cəmiyyət hələ də qorxur ki, işğaldan azad olmuş torpaqlar itirə bilər və qorxu ilə də belə deyək ki, istənilən boyunduruğa girməyə hazırdır. Var mı elə bir təhlükə, Xaqani bəy? Mən o təhlükəni görmürəm və ümid edirəm ki, Azərbaycan cəmiyyəti bu belə deyək ki, post-müharibə sindromundan qutardıqdan sonra düzgün yola çıxa biləcək. Bilirsiniz, post-müharibə sindromu ağır sindromdur. Mən cəmiyyət də qınamıram. Bu ağır bir sindromdur. Bunun keçib getməsi üçün müəyyən bir müddətə ehtiyac var. Yəqin ki, bir neçə aydan sonra, ən gecə bir ildən sonra Azərbaycan cəmiyyətində o post-müharibə sindromunun təsirlərinin azalmasını müşahidə edirik və Azərbaycan cəmiyyətində yenidən belə deyək ki, sosial ədalətə, qanunun aliliyinə, demokratiyaya, insan haqlarına dayanan fikirlərin üstün gəldiyini və Azərbaycanın Axundzadə tərəfindən qoyulmuş Avropalaşma, Avropa yolunda inkişaf istiqamətinə qayıdacağını gözləyir. Hər halda bu məsələ Azərbaycan cəmiyyətində bu günlər xüsusilə bir mənalı qarşılanmır. Amma müzakirəyə yenə də açıq məsələdir. Və yaxşı olardı ki, yaxın günlərdə bununla bağlı bir debat deyiliyə, elə sizin iştirakınızda. Amma bizim bugün Rusiya ilə münasibətlərimizdə bir şeydən ötən ilin noyabrından üzübəri bir başqa problem də ortaya gəldi. Mən istəyərdim ki, bir neçə dəqiqəmiz var. O məsələ haqqında sonda sizin fikrinizi bilək. Qarabağda Rus qoşunları var. Qarabağdakı Rus qoşunları Sütməramı adı altında gəlsələr də bugün həm Ermənistana, mövqeyini itirdiyi Ermənistana, həm Gürcüstana, həm də Azərbaycana nəzarət imkanları yaradıblar. Bax, bu təhlükəni necə dəyərləndirirsiniz? Yaxın perspektivdə bu təhlükəyə böyüyə bilərmi? Yəni, reallaşa bilərmi? Daha çox bizim üçün təhlükəyə çevrilməsi baxımından. Mən hesab etmirəm ki, Rusiyanın Qarabağdakı sülh məramları Azərbaycan üçün böyük təhlükəyə çevriləcək. Hətta Ermənistan üçün belə onun bundan artıq təhlükə mənbəyinə çevriləcəyini gözləmirəm. Sadəcə olaraq, yenə deyirəm, Azərbaycan və Ermənistan arasındakı düşmənçilik Rusiya bölgədə mövqələrini saxlamağa imkan verir. Ermənistan cəmiyyəti bunu anlamadığı üçün Rusiyanın Cənubi Qafqazdakı maşasına çevrilir və nə özü inkişaf edə bilir, nə də bizim inkişaf etməyimizə, doğru yol seçməyimizə imkan vermir. Sonunda sizin efirdən istifadə edib bir şey də demək istəyirəm ki, Azərbaycan cəmiyyəti bilməlidir ki, Rusiyanın Azərbaycana təsir vasitələri təkcə sülh məramlı adı altında bizim torpaqlarımıza yer etdiyi ordudan ibarət deyil. Bilirsiniz ki, son vaxtlar Rusiya siyasətində müəyyən dəyişiklik edir və belə deyək ki, Rusiyada sərbəst sahibi olmuş gürcülərdən, moldavanlardan, ermənilərdən,
çox yaxın gələcəkdə Azərbaycanlılardan özünün təsir zonasını saxlamaq üçün istifadə edir. Yəni, mən belə hesab edirəm ki, yaxın zamanlarda Rusiyada yaşayan Azərbaycanlı oliqarxların, Azərbaycanlı zənginlərin də ən azsa birinin belə deyək ki, ehtiyat variant kimi önə çıxılmasına cəhd edilə bilər. Bu, Gürcüstanda Livan Vasadzenin irəli sürülməsi, bilirsiniz ki, Ermənistanla bağlı da müəyyən addımlar oldu. Rusiya indi bilir ki, təkcə gücünə bu respublikaları yanında saxlaya bilmir. Həm də pulla, belə deyək ki, pullu adamların əli ilə, zəngin adamların əli ilə həmin cəmiyyətlərin bir hissəsini öz tərəfinə çəkməyə çalışır. Çox güman ki, bir neçə aydan sonra biz bunun müəyyən şartları müşahidə edəcəyik. Çox təşəkkür edirəm Xaqani bəy. Əziz izləyicilərin nəzərinə çatdırıram ki, bugünkü efirimizdə qonağımız politoloq Xaqani Cəfərli idi. Xaqani bəylə biz Rusiyanın məntəqədəki mövqeyinin zəifləməsi, deməli o tendensiyasını dəyərləndirdik, o prosesi dəyərləndirdik. Xaqani bəyə təşəkkür edirik. İzləyicilərimizdən də tək istəyimiz budur ki, verilişimizi bəyənsinlər, paylaşsınlar və ki, daha geniş auditoriyaya xitab edə bilək. Sağ olun, sağ olun, qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun.